Ermənistan Xarici İşlər Nazirinin bütün müavinləri istifa ərizələrini təqdim ediblər. Bu barədə Nazirliyin mətbuat xidməti açıqlama yayıb. Açıqlamada bildirilir ki, ərizələr ötən həftə müvafiq şəkildə Başnazir dəftərxanasına ötürülüb. Əlavə edək ki, bu barədə Ermənistan parlamentinin müstəqil deputatı Taguy Tovmasyan da danışıb. Onun sözlərinə görə, bu ölkənin Xarici İşlər Nazirliyinin çökməsi deməkdir. Xarici İşlər Nazirliyini təmsil edəcək heç kim yoxdur, deyə Tovmasyan bildirib. Qeyd edək ki, mayın 22-sində Ermənistanın Xarici İşlər Naziri səlahiyyətlərini icra edən Ara Ayvazyan istifa verib. Bunun ardınca Xarici İşlər Nazirliyinin mətbuat katibi Anna Naqdalyan da vəzifəsindən getdiyini açıqlayıb.